بسم الله الرحمن الرحيم. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدًا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليمًا كثيرًا إلى يوم الدين. فإن خير الكلام كلام الله، وخير الهدي هدي محمد صلى الله عليه وسلم، وشر الأمور محدثاتها، وكل محدثة بدعة، وكل بدعة ضلالة، وكل ضلالة في النار. أما بعد، Əziz qardaşlarım, yenə həmişə olduğu kimi hamınıza, eləcə də özümə Allahdan qorxmağa nəsihət edirəm. Bugünkü mövzumuz imanı artıran və azaldan amillər barədədir. Biləsiniz, uca Allah hər kəsə mömin olmağı nəsib edəmir. Kim nəyə can atırsa, vallahi ki, Allah ona onu nəsib edir. Bu xüsusda Abdullah ibn Məsud radiyallahu anhu gözəl söz söyləmişdir. Demişdir, Allah var dövləti sevdiyinə də verir, sevmədiyinə də. İmanı isə yalnız sevdiyinə verir. İmanın şirinliyini dadmaq hər kəsə nəsib olmur. İndi deyəcəyim hədisə diqqət edin. Hədisdə olan xislətlərə xüsusilə diqqət edin. Əgər bu xislətlər sizdə varsa, demək siz imanın şirinliyini dadırsınız. Rasulullah sallallahu aleyhi və səlləm buyurur ki, üç xisləti özündə cəm edən kimsə imanın şirinliyini dadmış olar. Allahı və Rasulunu sallallahu aleyhi və səlləmi hamıdan çox sevən, sevdiyi kimsəni Allah rızası üçün sevən və bir də küfrə qayıtmağı, oda atılmaq qədər nifrət edən kimsə. Bu üç xisləti kim özündə cəm edərsə, imanın şirinliyini dadmış olar. İmanını artırmağa, rəğbət oyatmaq və ömrün sonuna deyə buna can atmaq üçün möminə həm bu dünyada, həm də axirətdə nə kimi faydaları olduğunu bilməlidir. İmanın möminə nə faydası var? Əgər mömin adam bunu bilmirsə, nəyə can atacaq? İmanın nə kimi faydaları olduğunu bilməlidir ki, ona can atsın, onu dadmağa tələssin. Bu haqda saatlarla danışmaq olar. İman mövzusu geniş mövzudur. Lakin xülasəsini deyəcək. Quran və sünnədə bu deyəcəklərimizi təsdiq edən yüzlərlə ayə və hədislər vardır. Dəlilsiz deyəcək. Xülasə budur ki, iman insana dünyada və axirətdə uğur qazandıran, onu saadətə qovuşduran və onu əzabdan qurtaran ən böyük amildir. İnsan imansız Allahın razılığını qazana bilməz. Uca Allah öz müqəddəs kitabında məhz möminlərdən razı qaldığını, məhz onların cənnət əhli olacaqlarını, məhz onların cəhənnəm əzabından qurtulacaqlarını və məhz onların qiyamət günü Allahı görəcəklərini xəbər verir. Bütün bunlar kafirlərə nəsib olmayacaq. İndi gəlin baxaq görək imanı artıran amillər nələrdir? Birincisi, faydalı elmdir. Diqqət edin, Allah Subhanahu taala Quran-ı Kərimdə nə buyurur? Qul hal yastavul-lezine ya'lemuna vel-lezine la ya'lemun? De, məhər bilənlərlə bilməyənlər eyni ola bilərmi? Və ya başqa bir ayədə Allah Subhanahu taala buyurur: Yerfa'illahi'l-lezine amanu minkum vel-lezine utul-ilma dərəcət.
Allah sizin aranızdan iman gətirənləri və özlərinə elm bəxş edilmiş kimsələrin dərəcəsini qaldırır. Adam mömin ola bilər, lakin onun imanı, dərəcəsi, Allah yanında olan hörməti məhz elminə görə artır. Və Rasulullah sallallahu aleyhi və səlləm hədislərin birində buyurur ki, kim elm öyrənmək məqsədi ilə yola çıxarsa, Allah onun cənnətə gedən yolunu asanlaşdırar. Yaxşı, elm deyəndə nə qəst edilir? Hansı elm insanın imanını artırır? Birincisi və ən mühümü tövhiddir. Rəbbini tanımayan adamın imanı necə ola bilər? Necə o mömin sayıla bilər? İlk əvvəl insan Rəbbini tanımalıdır ki, mömin sayılsın. Lə iləhə illallah Muhammed Rasulullah deyir, şəhadəti qəbul edir. Onun mənasını dərk etməsə, bu şəhadətin ona heç bir faydası olmayacaq. Rasulullah sallallahu aleyhi və sələmin hədisində deyilir ki, kim lə iləhə illallah deyər və onun mənasını başa düşər və bu halda bu dünyadan köçərsə, cənnət əhli olar. İkinci faydalı elm müqəddəs kitabımızdır, Quran-ı Kərim. Onu başa düşmək, gecə gündüz onu oxumaq və Quran-ı Kərimin imanı artırmasına dəlalət edən gözəl bir ayə var. Bir ayədə Allah Subhanahu taala həm imanı azalanlar, həm artanları misal çəkir. Münafıqlərlə möminləri. Tövbə surəsi 124-cü ayədə. Diqqət edin, deyir ki, bir surə nazil olduğu zaman münafıqlər istehza ilə bir-birinə gözqaş edir və deyirlər, hansı birinizin imanını artırdı bu? Baxın, artıq küfr etdilər. Surə onların daha da azğınlaşmasına səbəb oldu. Ayənin dalı gəlir. Fəmməllədinə əmənu fəzədəthum imanən və hum yəstəbşirun. İman gətirənlərin isə bu surə imanlarını bir az da artırdı. Və onlar bu surə ilə bir-birlərini müjdələməyə başladılar. Quran-ı Kərimin əzizkarlığına bax. Rasulullah sallallahu aleyhi və sələm deyir, bu kitab bir qisim insanları ucaldır, digərlərini alçaldır. Kimisinin lehinə olur, kimisinin əleyhinə. Kimisini doğru yola yönəldir, kimisini o yoldan çıxarır, azdırır. Kitabın əzizkarlığına bax. Halbuki hər iki tərəf eyni ayələri oxuyur. Üçüncü faydalı elm, bu dində olan əzəməti dərk etməkdir. Bunun üçün bircə ayə Maidə surəsinin ayəsi kifayətdir. Bugün kafirlər sizin dininizdən əllərini üzdülər. Bu nə deməkdir? Qiyamətə qədər bu kamil dinə heç nə edə bilməyəcəklər. Və həmin ayədə də Allah Subhanahu taala deyir: "Əl-yevmə əkməltu ləkum dīnakum və ətməmtu əleykum ni'məti və rəḍītu ləkum l-islāmə dīnan." Bu gün sizə dininizi tamamladım. Və sizin üçün bir din olaraq İslamı bəyənib seçdim. Bu din tamamlanandan sonra bu dinə kimsə nəsə əlavə edə bilərmi? Allah qoruyur onu. Elə deyilmi? Və qiyamətə qədər də qoruyacaq. İmanı artıran amillərdən, ən mühüm amillərdən biri də Rasulullah sallallahu aleyhi və səlləmin həyat tərzi ilə tanış olmaqdır. Rasulullah sallallahu aleyhi və səlləm necə yaşayıb? Onu bilsəniz, imanınız artacaq. Bilsəniz ki, Rasulullah sallallahu aleyhi və səlləm imanını artırmaq üçün nələr edib? Onu edəcək və imanınızı artıracaqsınız. Rasulullah sallallahu aleyhi və səlləmin əxlaqı. Əsas budur. Əxlaq. Allah subhanahu aleyhi buyurur ki, İnnəkə lə'alə xuliqin azim. Sən həqiqətən böyük əxlaq sahibisən. Digər ayədə buyurur ki, لَقَدْ كَانَ لَكُمْ فِي رَسُولِ اللَّهِ أُسْوَةٌ حَسَنَةٌ لِمَنْ كَانَ يَرْجُ اللَّهَ وَالْيَوْمَ الْآخِرَ وَذَكَرَ اللَّهَ كَثِيرًا. Allah'a və ahirət gününə iman gətirənlərə, Allah'ı çox zikr edənlərə Allah'ın Rəsulu nümunədir.
nə ilə nümunə idi? Nə ilə? Əxlaqı necə idi? Rasulullah sallallahu aleyhi ve sellemin. Ayşə radiyallahu anhadan soruşurlar. Peyğəmbər sallallahu aleyhi ve sellemin əxlaqı necə idi? Cavaba baxın. Qur'an-ı Kerim. Sanki yeryüzündə Qur'an-ı Kerim gəzir. Görür necə vəsf edir. Yəni demək istəyir ki, Quranda deyilənlərin hamısına riayət edirdi. Və Rasulullah sallallahu aleyhi ve sellemi tanıdıqdan sonra iman artacaq. Onu tanımayınca onu sevə bilməzsən. Tanımalsan ki, sevəsən. Sevdiyin təqdirdə iman artacaq. Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? Sizlərdən biri məni övladından, valideynindən, ailəsindən, bütün insanlardan çox sevməyincə iman gətirmiş sayılmaz. Demək, adam Rasulullah sallallahu aleyhi ve selləmi ailəsi qədər, valideyni qədər, övladı qədər, ondan da çox tanımalıdır ki, sevsin. Tanımasa necə sevə bilər? Elə deyilmi? Hamımızın adından Allaha dua edib deyirəm Allahım. Peyğəmbərimiz sallallahu aleyhi ve selləmin əxlaqı kimi əxlaqa yiyələnməyi bizə nəsib et. Allahümə əhsəntə xalqana fə əhsən xulukana. Allahümə əhdinə li əhsənil əxlaq. لا يهدي لأحسنها إلا أنت واصرف عنا سيئها لا يصرف سيئها إلا أنت. İmanı artıran amillərdən biri də səhabələrin həyat tərzini oxuyub öyrənməkdir. Vallahi ki, onların nə cür insanlar olduğunu bilsəniz, Allah yolunda nələr etdiyini bilsəniz, imanınız artacaq. İmanın artmasına səbəb olacaq. Məyər Peyğəmbər sallallahu aleyhi ve sellem demirmi ki, əgər sizlərdən biri Uhud dağı boyda qızıl Allah yolunda sədəqə versə, onlardan birisinin verdiyi yarım oğud sədəqəyə bərabər olmaz? Məyər sizin üçün maraqlı deyil ki, nəyə görə Uhud dağı boyda qızıl sədəqə verəsən, onun savabı yarım oğud buğdanın savabına bərabər olmasın? Necə ola bilər axı bu? Səbəbi nədir? Səhabə bu sədəqəni necə verib ki, onun savabına heç kəs bundan sonra nə etsə də çata bilməz. İki dənə hədis deyəcəm, aydın olacaq hər şey. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, bəzən bir dirhəm adama 100 min dirhəmdən çox savab qazandırır. Sonra izah edir. Rasulullah sallallahu aleyhi ve sellem deyir, birisinin milyonları var. Və o milyonlar arasından 100 min dirhəmi Allah yolunda sədəqə verir. O birisinin isə cəmi 2 dirhəmi var. Onun birini Allah yolunda sədəqə edir. Və ondan çox savab qazanır. Bu nə deməkdir? Yəni çətin anda, sıxıntı anında, malın az olduğu halda verdiyin sədəqə, savabı daha böyük olan sədəqədir. Və İbn Məsud radiyallahu anh onun sözü. Tabinlərə deyir ki, Muhammed sallallahu aleyhi ve sellemin sahabeleri sizden az emel ederdiler. Ama sizden çok savab kazandılar. Ve tabinler təəccüblə soruşur, niye? Bunun sebebi nedir? Deyir, çünkü onlar sizden daha çok ahirete can atırdılar ve sizden daha az dünyaya bağlıydılar. Növbəti imanı artıran amil yerin, göyün, ümumiyyətlə bütün məxluqatın yaradılışı barədə düşünməkdir. Heç düşünmüsünüzmü? Dənizin kənarında oturub, bax gör, dənizi Allah necə yaradıb. Qar yağanda bax gör, onu necə nazil edir. Dağlara bax və s. Allahın yaratdığı məxluqata bax və düşün. Düşünmək şərtdir. Düşündükdə artıq iman artacaq. Rasulullah sallallahu aleyhi və səlləm hər gecə yuxudan oyandıqda, oyanan kimi Ali İmran surəsinin son 10 ayəsini oxuyarmış. Oxuyun, qardaşlar. Onu oxumaq sünnədir. Təkid olunmuş sünnələrdəndir. İnnə fi xalqis səməvati vəl ard. Oradan başlayırsan, xətm edənədir. İnnə fi xalqis səməvati vəl ard və axtiləfil leyli və nəhər lə əyəti li ulil əlbəb. Göylərin və yerin yaradılmasında, gecənin gündüzü əvəz etməsində ağıl sahibləri üçün ibrətlər vardır. Diqqət edin, ağıl sahibləri üçün.
Kimdir ağıl sahibi? Hər kitab oxuyan ağıl sahibi adlanır bəyəm. Hər professor, akademik ağıl sahibi adlanır. Allah kimi ağıl sahibi hesab edir? Ayənin ardı gəlir. Əlləzine yəzkurun Allahə qiyəmən və qoğudən və alə cünubihim və yətəfəkkərunə fi xalqı səməvati vəl-ard. Rabbənə mə xalqtə həzə batilən, subhanəkə fəqinə azəbənlər. O kəslər ki, ayaq üstə olanda da, oturulu halda da, uzanan yerdə də Allahı yad edir və göylərin, yerin yaradılışı barədə düşünür. Sonra deyirlər, ey Rəbbim, bunu əbəs yerə yaratmamısan. Bizi cəhənnəm əzabından qoru. Mən də hamımızın adından Peyğəmbərimiz sallallahu aleyhi və səlləm dua etdiyi kimi dua edib deyirəm. Allahümme əhfazna bil-İsləmi qaimən. واحفظنا بالإسلام قائدا واحفظنا بالإسلام راقدا ولا تشمت بنا عدوا ولا حاسدا اللهم إنا نسألك من كل خير خزائنه بيدك ونعوذ بك من كل شر خزائنه بيدك نوبتي إيمانı artıran amil yaxşı işlər görməkdir. Bəyəx dediyim şeylər hamısı elmlə bağlı idi. Öyrənmək. Yaxşı, bu öyrəndirlər və əməl etməyəcəksənsə, sən necə möminsən? Necə möminsən? Axı Allah subhanahu wa ta'ala möminləri vəsf edərkən, görün nə deyir? Diqqət edin, mühtəşəm ayədir. İmanla başlayır, imanla xatm edir. Özdə əsl mömin adlandırır onları. Beş xisləti özündə cəm edən insan əsl mömin sayılır. Allah subhanahu wa ta'ala buyurur, möminlər ancaq o kəslərdir ki, Allah anıldığı zaman onların qəlbi qorxuya düşər. Onun ayələri onlara oxunduqda imanları artar. Yalnız öz Rəbbinə təvəkkül edərlər. Namaz qılar və bizim onlara verdiyimiz ruzudan Allah yolunda xərcləyərlər. Məhz onlar həqiqi möminlərdir. Onlar üçün Rəbbi yanında dərəcələr, bağışlanma və bolluca ruzu vardır. Qardaşlar, ayədən açıq aydın görünür ki, namaz qılmayan və zəkat verməyən insan mömin olmağa layiq deyil. O deyə bilər ki, mənim imanım var. Allaha və Rəsuluna sallallahu aleyhi və sələmə iman gətirmişəm. Bunu deyə bilər. Amma mömin olmağa layiq deyil. Allah subhanahu aleyhi və sələmə möminləri bu cür vəsf edir. Bu beş xisləti özündə cəm edən adam mömin sayılır. Növbəti imanı artıran amil xeyirli sözlər işitmək, xeyirli insanlarla oturub durmaq, daim xeyri danışmaq, xeyri müzakirə etməkdir. Adicə bir şey, yığışmışıq indi Allahı yad edirik. Ancaq biz bilirik, bizə məlumdur ki, bu dəqiqə nə baş verir. Mələklər bu məclisi qanadları ilə əhatə edir. Göydən yerə bu məclisə sükunət nazil olur. Bu məclisdə olanları Allah subhanət hələ bağışlayır və bu məclisdə olanları ad-bad daha xeyirli məclisdə yad edir. Allah bizlərə hər gün belə məclislər qurub Allahı yad etməyi nəsib eləsin. Sonda, qardaşlar, çox qısa şəkildə imanı azaldan amilləri deyəcəm. Xulasəni deyəcəm. Birincisi, nəfsdir. İnsanın nəfsi. Allah subhanət hələ Yusuf surəsinin 53-cü ayəsində buyurur ki, İnnən nəfs ilə əmmaratun bissu. Nəfs insana pis işləri əmr edir. Lakin istisnaya baxın. Yəni, hər kəsə aid deyil bu. Möminlər istisnadır. İllə mə rəhmə rabbi. Rəbbimin rəhm etdiyi kimsələrdən başqa. Allah bizi o rəhm etdiyi qullarının sırasına daxil etsin. İkinci, imanı azaldan düşmənimiz şeytandır. Allah bizi ondan qorusun. Ərəf surəsində iblis deyir ki, Adəm övladının yolun üstündə oturacaqam. Onlara sağlarından, sollarından, önlərindən və arxalarından yaxınlaşacaqam. Əksəriyyətini şükr edən görməyəcəksən. Diqqət edin,
Önündən yaxınlaşmaq, arxadan yaxınlaşmaq, yəni dünyanı sevdirmək, axirəti unutturmaq. Sağdan yaxınlaşmaq, soldan yaxınlaşmaq, yəni yaxşı işlərlə yoldan çıxarmaq və günahlara təşviq etmək. Diqqət edin, şeytan da bilir ki, hamını yox, əksəriyyətini yoldan çıxara biləcək. Fikir verirsinizmi? Əksəriyyəti şükür etməyəcək. Burada şükür deyildikdə, dildə olan şükürdən söhbət gedmir. Dildə olan şükür deyilsəydi, hamı şükür edir. Şükür deyildikdə, ibadətdən söhbət gedir. Əksəriyyətini ibadət edən görməyəcəksən. Rasulullah sallallahu aleyhi ve sellem ki, gecə namazı qılır. Sonra zövcəsinin sualına nə cavab verir? Rəbbimin şükür edən bəndəsi olmayın mı? Demək, namaz qılmaq şükür edən bəndə olmaq üçün səbəbdir. Üçüncü amil, imanı azaldan amil. Dünya və onun fitnəsi. Dördüncü imanı azaldan amil pis dostlardır. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, kişi dostunun dinindədir. Elə isə qoy sizlərdən biri dost seçdikdə baxsın, görsün kimi dost seçir. Özünə layiqli dost seçsin. Elə bir dost seçsin ki, o onu yoldan çıxarmasın. Sonda hamımızın adından Allaha dua edib deyirəm. Allahümme enfa'na bima allamtana. Allimna ma yenfa'una. Ve zidna ilma. Allahümme inna nes'aluka ilman nafi'a. Ve rizqan tayyiba. Ve amelen mutakabbala. Allahümme seddidna. Allahümme ehdina ve seddidna. Allahümme inna nes'aluka al-huda. والتقى والعفاف والغنى اللهم مصرف القلوب صرف قلوبنا على طاعتك اللهم يا مقلب القلوب ثبت قلوبنا على دينك اللهم ثبتنا بالقول الثابت في الحياة الدنيا وفي الآخرة اللهم آتنا الحكمة التي من أوتيها فقد أوتي خيرا كثيرا اللهم عنا على ذكرك وشكرك وحسن عبادتك سبحانك اللهم وبحمدك أشهد أن لا إله إلا أنت أستغفرك وأتوب إليك